Sadəcə olaraq Azərbaycan hakimiyyəti insanlar haqlarını tələb edəndə o buz üstə çıxmış dana var, ha, gözü dörd olur. Bax, həmin vəziyyətə düşür. Qəbul eləmir də. Bu istəyir ki, təbə olsun da. Bax, belə o qulları işlədirlər, plantasiyada gəl, yaxşı. Siz bu pambığı yığırsınız, axşam gəlirsiniz, barakda yatırsınız, sizə bir qarın yemək veriləcək. Bu bəsinizdir də. Sizin ayrı bir tələbiniz ola bilməz. İlham Əliyev bu xalqa belə baxır. Belə baxır. O ikinci sort xalq kimi sayır. Nardaranda cinayəti polislər törətmişdi və orada dəhşətli hadisə baş vermişdi. Bu sözləri Kanal 13-ün efirində çıxışı zaman Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublu söyləyib. Gədəbəyin Söyüdlü kəndində ekoloji problemlə bağlı vətəndaşlar etiraz edib deyə onların kəndə giriş çıxışının qarşısının alınması doğru deyil. Hansı haqla bunu edirlər deyə o əlavə edib. Nardaranda cinayəti polis törətmişdi. Yəni, o deyilən, rəsmi bəyan edilən hadisə orada baş verməmişdi. Və amma orada dəhşətli bir cinayət baş vermişdi. Amma indi formal olaraq təklif olunan, təqdim olunan nəzərə alsa, bəlkə də orada 1-2-3 gün belə kəndə giriş çıxışı bağlamağa dəyər. Yenə deyirəm, rəsmi izah bundan ibarət idi. Güya ki, orada bir terrorçu qrup var imiş, orada silahlı insanlar var imiş. Onlarla atışma olub, zərərsizləşdirilib, bəziləri axtarılır, bəzilərinin hələ də bir revanş götürmək ehtimalı var. Bu məntiqlə formal olaraq 1-2-3 gün oranı bağlı saxlamaq olardı. Amma Söyüdlüdə nə baş verir? Bax, yəni hökumət özü də başqa şey deyib eləmir ki, orada kənd sakinləri ekoloji problemlə bağlı, o problem ki, o kəndin əhalisinə ciddi problemlər yaradır. Özləri deyirlər ki, kənd ölənlərin sayı çoxalıbdır son bir ildə, hansısa dövrdə kənd cəmatı öz ölənlərin, itənlərin sayını bilirlər. Yaxşı, siz bu etiraz aksiyasının qarşısını aldınız. Kəndə girib çıxanı niyə yoxlamalısınız? Nə pasport rejimi təyin edibsiniz? Bu nə deməkdir? Bu fövqəladə vəziyyət rejimi təyin olunubdur. Bunun üçün Milli Məclisin qərarı olmalıdır, bir səbəb olmalıdır. Nə haqqla sən vətəndaşların gedib gəlməsinin qarşısını alırsan ora? Bu ölkə konstitusiyasında təsbit olmuş hüquqdur. Azərbaycan vətəndaşlarının ölkə arasında sərbəst yer dəyişmə hüququ var. İstədikləri yerə gedib gələ bilərlər. Necə, bax, nə səbəblə ora bağlanmalıdır, utanmırlar. Hələ bunlar belə getsə, birazdan oraya tankda qoya bilərlər, piyadaların döyüş maşında qoya bilərlər, yolun qırağında səngər esib bir pulemyot da qoya bilərlər. Məsələni qəlizləşdirirlər, şiddətləndirirlər. Kök orada görməmiş bir şey var. Sadəcə olaraq Azərbaycan hakimiyyəti insanlar haqlarını tələb edəndə o buz üstə çıxmış dana var, ha, gözü dörd olur. Bax, həmin vəziyyətə düşür. Qəbul eləmir də. Bu istəyir ki, təbə olsun da. Bax, belə o qulları işlədirlər, plantasiyada gəl, yaxşı. Siz bu pambığı yığırsınız, axşam gəlirsiniz, barakda yatırsınız, sizə bir qarın yemək veriləcək. Bu bəsinizdir də. Sizin ayrı bir tələbiniz ola bilməz. İlham Əliyev bu xalqa belə baxır. O ikinci sort xalq kimi sayır.